Azərbaycan Diplomatik Akademiyasında Azerson Holding'in desteğiyle Kariyera Günleri adlı tədbir təşkil olunub. Tədbirdə təhsil sahəsində son illər görülən işlerden danışılıb. Azərbaycan Diplomatik Akademiyasında Azerson Holding'in desteği ve 30'a yakın tanınmış şirketin iştirakı ile kariyera günleri geçirilib. Tedbirde Azerson Holding'in müşahidə şurasının sədri Abdulbari Gözel təhsil sahəsində son illər görülən işlerden danışıb. Diplomatlarımızın yetişməsində bu akademiyanın rolunu yüksək qiymətləndirib. Akademiyanın rektoru Hafiz Paşayev şirkətlə əməkdaşlıq əlaqələrinin yaradılmasının müsbət cəhətlərindən danışıb. Görüşdə bir sıra istiqamətlərdə müxtəlif layihələrin həyata keçirilməsinə dair razılıq əldə olunub. Bildirilib ki, Azerson Holding'in ətraf mühiti mühafizəsi sayəsində həyata keçirdiyi tullantı kağızların təkrar emalı üçün toplanması layihəsi də ADA tərəfindən dəstəklənəcək. Bu münasibətlə simvolik olaraq ilk tullantı kağızlar yaşıl qutuya atılıb. Tədbirdə şirkətin insan resursları direktorluğunun işə qəbul şöbəsi əməkdaşlarının təqdimatı da olub. Şirkətdə vakant yerlər barədə edilən təkliflər tələbələr tərəfindən böyük maraqla qarşılanıb.